Artıq Çexiyadakı bu Ermənistan ve Türkiye ülkelerinin görüşünde Paşinyanın ve hazır sülh paketi ile geleceğiyle bağlı artık biz bazı malumatlar almışıq. Ola bilsin ki sülhün elde olması istiqamətində her hansı bir ciddi irəliləyiş olsun. Diğer taraftan aydın mesela ki, Xarici Nazirlikleri ənənəvi olarak iki ölkə arasında sülhə aparan yoldaki maneələri o problemler barəsində danışırlar. Bunlar hansılardır? Bunlar Azərbaycanın dəhliz istəkləridir. Azərbaycanın Naxçıvana və Naxçıvan üzərindən Türkiyəyə dəmir yolu və avtomobil yolu nəqliyyatı üçün şərait yaradılması istəməzdir. Eyni zamanda iki ölkə arasında Ermənistan və Azərbaycan arasında sərhədlərin delimitasiyası və demarkasiyasıdır. Və nəhayət Azərbaycanın və Ermənistan qarşılıqlı bir-birinin ərazi bütövlüklərinin tanınmasıdır. Azərbaycan Qarabağ üzərindəki süverenliyin tanınmasıdır və yekun sülh müqaviləsinin imzalanmasıdır. Yəni bizim istəklər bunlardır və biz bu istiqamətdə fərqli formatda da görüşlər keçiririk. İstər Brüssel formatı olsun, istər Rusiyanın vasitəçiliyi ilə Soçidə və Moskvada və başqa şəhərlərdə olan görüşlər olsun, istər BMT çərçivəsində olan görüşlər olsun. Bizim hədəfimiz birdir. Biz sülhə aparan istənilən formatda iştirak etməyə, istənilən görüşdə iştirak etməyə hazırıq. Amma yetər ki, burada bir ortada real sülh planı olsun və addım addım həyata keçirilsin. Diğer tərəfdən əlbəttə ki, Çexiyadakı görüş de çok önemlidir. Çünkü bir, indiki Ermənistan hakimiyyəti Rusiyadan uzaqlaşıb qərbə sığınmaq istəyir. Artıq qərbə entegrasiya yolunu seçmək istəyir. Və bunun üçün aydın məsələdir ki, Azərbaycanla Türkiyənin arasında mühasirə vəziyyətində olan bir Ermənistan hər iki ölkə düşmənçilik vəziyyətində düşmən münasibətləri saxlayaraq həm də Rusiyadan əlavə üçüncü düşmən yaradıb qopa bilməz. Buna görə də Türkiyə ilə münasibətləri düzəltməsi qeyd şərtsiz onların lazımdır. Yəni, Türkiyə həm coğrafi olaraq onların qərb açılan pəncərəsi ola bilər, həm hərbi olaraq, deyək ki, NATO qanadı və s. Rusiya qarşı əgər Ermənistanda bir etiraz başlayarsa, Ermənistan katimiyyətindən çıxmaq və Rus ordusunu çıxarmaq istəyirsə, yəni orada məsələn hərbi qarşıdurmaya keçərsə, o zaman NATO üzvü kimi, yəni Türkiyənin ərazisindən Ermənistana qərb dəstək verə bilər, deyək ki, həmin Amerika Birləşmiş Ştatları, Fransa və s. Və bunun üçün Türkiyə ilə münasibətləri düzəltmək onlara çox lazımdır. Ancaq Cənab Erdoğan da hətta bu görüş haqqında ilk təklif falan da şu şəkildə bildirmişdi ki, o biz Azərbaycanla, Azərbaycan rəhbərliyi ilə demişdi, mən öz qardaşım Cənab İlham Əliyevlə açıq şəkildə danışacağım, bu məsələni müzakirə edəcəm və daha sonra Çexiyaya gedəcəm. Yəni Türkiyə burada Azərbaycan maraqlarını hər bir halda qoruyacağına, yəni Azərbaycandan kənar separatçı danışıqlara imza atmayacağını açıq şəkildə bildirdi. Çünki Ermənistanda belə bir istək də var ki, biz Türkiyə onsuz da çox güclü və böyük dövlət, Türkiyə ilə bacarmaq, biz Türkiyə ilə münasibətləri düzəldək, sülh imzalayaq, amma Azərbaycanla problemi qalsın və biz gələcəkdə bunu həll edərik kimi. Əlbəttə ki, Türkiyə belə bir separat danışıqlara getməyəcək və Azərbaycana koordinasiya şəkildə, tandem şəkildə, əlbəttə Türkiyə Azərbaycan arasında olan hərbi müttəfiqlik vəziyyəti, Şuşa bəyannaməsi də eyni zamanda buna əsas verir ki, hər iki ölkə ortaq şəkildə bu qərarları alsın. Və əslində Çexiyada da müsbət bir irəliləyiş ola bilər. Çünki Türkiyə ilə münasibətləri düzəltmək üçün, Ermənistan qərbi inteqrasiya üçün Qarabağda müəyyən şeyləri qurban verməlidir. Yəni artıq buna razı olmalıdır. Çünki əks halda Ermənistanın, Ermənistan hakimiyyətinin əsas hədəfi olan qərbi inteqrasiya mümkün olmayacaq. Eyni zamanda bu silahların alınması ilə bağlı düşünürəm ki, burada məsələ sadəcə Azərbaycan deyil, ola bilsin ki, alternativ bir ordu formalaşdırılır Ermənistan daxilində. Çünki istər Erməni ordusu, istər hava sahəsi, istər Ermənistan sərhədləri, istər Ermənistandakı hərbi bazalar, bunlar Rusiyanın nəzarətindədir. Yəni Ermənistan hava sahəsində, sərhədlərində hazır Rus hərbçiləri qoruyur. Hətta Ermənistan sərhəd xidməti belə Rusiya FSB-sinin tabeçiliyindədir. Paşinyan özü hər hansı xarici ölkə uçmaq istəsə, onun pasportunu yoxlayacaq orqan belə Rusiya FSB. Yəni belə olan halda əlbəttə ki, Paşinyan ölkəni Rusiya təhsilindən çıxarmağa çətin çəkəcək. Ancaq onun burada qərarlı olduğu yönü, çünki son MDB toplantısına qatılmaması, açıq şəkildə Rus silahı ilə bağlı bizim müttəfiqlər bizim istədiyimiz silahları vermədilər, hətta pulunu ödəmişdik, yenə vermədilər və s. kimi və o silahlar işə yaramadı kimi. Daha əvvəllərdə xatırlayırsınız, raketlər cəmi 10% partladı və ya Rusiya bizə Su-30'ları verdi, təyyarələri, ancaq onların raketlərini vermədik, ittihamlar olmuşdu. İndiki halda düşünürəm ki,
Belə olan halda Ermənistan yüksələn çox da ola bilsin. Bu silahlar Ermənistanda alternativ ikinci bir ordunun yaranmasına da hesab ola bilər. Yəni Ermənistanda açığı Ukrayna ssenarisinin izləri görünməkdədir. Yəni Ermənistan silahlandırılır, Ermənistan qərbdə xüsusi dəstək alır. Qərbin ən yüksək rütbəli şəxsləri tərəfindən həm Fransa rəhbərliyi, Macron olsun, istər Amerika Birləşmiş Ştatları Pelosi olsun, birbaşa Ermənistana dəstək verir. Yəni, məsələn, Ankara'nın bir məlumatı vardı, Amerika'daki bir Ermeni kongresinde ve dediler ki kongreste biz Ermenistan'a silah satışına qadağan eden müddəaları yığışdırmaq üzerinde çalışırız. Yani artık Ermenistan'a silah satılabilecek, hələlik bunu düşünürüm ki Hindistan üzerinden olur. Ben bunu Hindistan'ın faaliyetinden daha çok Gərbin Hindistan üzerinden sanksiyalara deyək ki, özlərinin münaqişəli bölgə olduğu üçün Ermənistan silah satma qadağası var. O qadağın pozmadan silah göndərmək cəhdi kimi görürəm. Çünki eyni hadisə Kipr'de də baş verir. Kipr'de de Yunan Kipr'inə güya ki, bəs onlar Rusiyanın banklarda olan çirkli pullarının yuyulmasında fəal iştirakına görə Amerika Birləşmiş Ştatları Blinken onlara silah göndərməsi haqqında, silah verilməsi haqqında bir göstəriş verilib. Əlbəttə ki, bu səbəb çox bir gülməli bir səbəbdir. Yəni, çirkli pullarda əməkdaşlıq etdiyi üçün bir ölkəni mükafatlandırmanın onlarla yolu var. Elə ən maraqlı yolu da həmin ölkə maliyyə yatırım eləməkdir. Bilirsiniz, o da kifayət qədər iqtisadi bir tabi. Burada silah yardım. Biz sonunda ki, Amerika Birleşmiş Ştatları'nın regionu var. Həm Aralıq dənizi, Balkanlar və Qafqaz başqa bir planlar var və mən düşünürəm ki, Amerika Birləşmiş hal-hazırda Ermənistanı ola bilsin ki, Rusiyaya qarşı yeni bir Ukrayna cəbhəsi kimi cəbhə açmaq üçün silahlandırırlar. Amma bu məsələdə bizim üçün ən vacibi olan iki amal var. Birincisi, Ermənistanla sülh müqaviləsini, mümkün qədər sülh müqaviləsini tezliklə imzalanmaq, artıq bu müharibəni yekunlaşdırmaq. İkinci məsələ, Ermənistana hər hansı silahlar gələcəksə, ötürüləcəksə, bunların Azərbaycana qarşı istifadə olunmayacağına əmin olmaq və yaxud onu paritetdə saxlamaq, istənilən halda hətta mümkün olarsa buna mane olmaq. Üçüncü məsələ isə düşünürəm ki, artıq bütün Qarabağ üzərində Azərbaycanın ərazi bütövlüyünün, suverenliyinin təsdiqini tapması və bütün dünyaya bunu qəbul etdirməyin zamanıdır. Biz açıq şəkildə Ermənistandan və Ermənistan himayədarlarından fərqi yoxdur bu Qarabağda sülh məramlı kontingenti olan Rusiya olsun, Fransa olsun, Amerika Birləşmiş Ştatları olsun. Ermənistanla böyük sülh müqabilində Azərbaycan ərazisinin bir mənalı olaraq Azərbaycanın suverenliyini Qarabağ üzrə tanınmasını tələb etməliyik. Düşünürəm ki, artıq bunun üçün tam vaxtıdır. Çünki regionda və dünyada böyük bir xaos hökm sürür, böyük bir xaos Teşekkür ederim. yaxınlaşılır və belə dövlətlər biz düşünmək, məsələn, yaxınlaşdıra daha yaxınlaşılır.